Azərbaycanla Avropa İttifaqının münasibətləri strateji xarakter daşıyır. Fundamental məsələlərdə biz ortaq mövqeydən çıxış edirik. Bu sözləri Riala müsahibəsində millət vəkili Elman Nəsrov dedi. Ceyhun Bayramovun Avropa İttifaqı ölkələrinin Azərbaycandakı diplomatik nümayəndəliklərinin rəhbərləri ilə də görüş keçirildi. Və bu görüş də bir daha göstərdi ki, münasibətlərimizin inkişafı istiqamətində çox mühüm addımlar atılıb. Xüsusilə də enerji təhlükəsizliyi sferasında əlaqələrimiz sürətlə inkişaf etməkdədir. Millət vəkili qeyd etdi ki, Azərbaycan-Avropa İttifaqı münasibətlərindən bəhs edərkən enerji təhlükəsizliyi məsələləri xüsusilə ön plana çıxır. Bu sahədə münasibətlərimiz dinamik inkişaf tempinə malikdir. Azərbaycan Avropa İttifaqının yeni alternativ enerji mənbəyidir. Azərbaycan üçün enerji təhlükəsizliyi nə deməkdir? Bu ilk növbədə bu enerji marşrutlarının şaxələndirilməsi anlamındadır. Bəs Avropa İttifaqı ölkələri üçün enerji təhlükəsizliyi nə deməkdir? İlk növbədə enerji mənbələrinin şaxələndirilməsi deməkdir. Bu baxımdan bizim mövqelərimiz üst-üstə düşür. Elman Nəsrov bildirdi ki, bu mövzuda qarşılıqlı maraqlardan çıxış edərək addımlar atılır. Dekabr ayının 31-də Cənub Qaz Dəhlizi layihəsinin son mərhələ işləri yekunlaşdı. TAP layihəsi işə düşdü və bununla da Azərbaycan-Avropa İttifaqının enerji təhsilatında konkret rolunu oynamağa başlayır. Millət vəkilinin fikrincə, Azərbaycanla Avropa İttifaqının münasibətləri sürətlə inkişaf edir. Qarşılıqlı maraqlara söykənən münasibətlərdir. Burada uduzan tərəf yoxdur. Bütün tərəflər uduşlu vəziyyətdədir. Avropa İttifaqı bizim üçün çox böyük və itibarlı bir ticarət bazarıdır. Biz məhz belə qiymətləndirdik və hesab edirəm ki, bundan sonra da münasibətlərimizin inkişafı üçün yeni imkanlar pəncərəsi açılacaq və görülmüş işlər belə bir inamı ifadə etməyə əsas verir. Regionda reallaşdırılan mega layihələr bunu deməyə əsas verir ki, Azərbaycanın Avropanın enerji təhlükəsizliyinə böyük tövhəsi var. Sadalanan bütün amillər münasibətlərin inkişafı üçün mühüm əhəmiyyət kəsb edir.